Emir yazından sonra Şahnaz dedi ki, Yusuf. Kanalımıza müraciət edən Oğuzlu rayon sakini Osman Xəlilov bildirir ki, 2019-cu ildə onun evinə girərək 7500 dollar və 2500 manat pul götürüblər. O, əlavə edir ki, hadisə olan zaman Şahnaz Qafarov evdə olub. Vətəndaş məsələ ilə bağlı rayon prokurorluğuna və digər adiyyatı qurumlara şikayət üçün müraciət etsə də, bir müddət gözlətdikdən sonra şikayəti qeydə alınıb və Qafarovadan izahat götürülüb. Şikayetçi bildirir ki, buna baxmayaraq uzun müddətdir, məsələ hələ də həll olunmur. Ətraflı öz dilindən dinləyək. Mən Xəlilov Osmanı Oğuz rayonu Qonmaq kəndində yaşayıram. Mənim bugünkü sosial şəbəkəyə çıxmağımın səbəbi yenə də 14 fevral 2019-cu il tarixində Qafarov Şahnaz Məmmədiyə qızı evdə ola, evimə girib, evimdən 7500 dollar, 2800 manat pulu aparan şəxslər barəsindədir. Həmənki vaxtı mən Oğuz rayon pul şöbəsinə getdim, şikayətimi qəbul edəmədilər, Oğuz rayon prokurorluğuna getdim, şikayətimi qəbul edəmədilər. Baş prokurorluğa getdik. Baş prokurorluğundan dedilər ki, getdin Oğuz rayon prokurorluğuna, qəbul edəcəklər. Gəldik Oğuz rayon prokurorluğuna. Bəli, səhər saat 10-un yarısından axşam saat 5-ə kimi Qafarov Şahnazdan izahatını götürdülər. Mənim ərizəmin ərizəxtimi yenə də götürmədilər. Biz evə gəldikdən sonra Qafarov Şahnaz dedi ki, məni prokurorun köməkçisi Avtandil Babayev vuraraq təhsil altında izahatı özü bildiyi kimi yazdırdı və mənə dedi ki, sən bu şəxslərdən şikayət edə bilməzsən. Və Bakıya qızına zəng etdi, qızının vasitəsilə vəkil tutdurdu. Yusuf Seyfalov adında vəkil. Biz getdik Bakıya, Yusuf Seyfalov danışdıq. Yusuf Seyfalov dedi ki, 2000. Müqavilə bağladıq. Yusuf Seyfalov bir dəfə Oğuz'a gəldi. Səhər saat 11-dən axşam saat 7-də kimi Qafarov Şahnazdan izahat götürdü. Yusuf Seyfalov Bakıya getdi, biz evə gəldik. Evə gəldikdən sonra Şahnaz dedi ki, Yusuf mənim saçımdan tutaraq, Avtandil Babayev de yumruqla başıma vuraraq yenə də özləri bildikləri kimi izahatı yazdırıb, Avtandil Babayev de zorla əlimdən tutaraq izahata qol çəkdirdi və mənə dedilər ki, sən bu şəxslərdən şikayət edə bilməzsən. Bundan sonra mən getdim başa Yusuflə görüşdüm, işimlə maraqlanmaq istəyirdim, Yusuf mənə dedi ki, mən bu işdən əl götürürəm, mənlik deyildi. Dedim, verdiyim pulu qaytar, dedi, mən o pula 7 iş görmüşəm. Mən ondan sonra Elşah Budağov adlı şəxslə tanış oldum, Elşah Budağova ərizə yazdırmaq istəyirdim. O mənə dedi ki, nə qədər ərizə yazırsan, yaz, hara istəyirsən, yaz, nə qədər istəyirsən, heç kim bu işə baxan deyil. Bizim hüquq qanunu servisimiz var, rəhbəri Cahangir Aliyev. Gedək onun yanına, 100-100 sənin haqqını yerinə qoyacaq. Getdi Cahangir Aliyevin yanına. Cahangir Aliyevlə görüşdü, söhbət elədik. Cahangir Aliyev dedi ki, axır nöqtəsindən kimi sənin haqqını yerinə qoyacaq. 2000. Müqavilə bağladıq. 2000. Dedi, bizim özümüzün vəkilimiz var. Hər prosesi 600 manatda da vəkillə müqavilə bağladıq. Cahangir 3-4 dəfə Oğuz'a gəldilər, Cahangir. Dedilər ki, məhkəməyə vermək lazımdır. İşi verdik Oğuz rayon məhkəməsinə. Həmən məhkəmədə Zahar adlı vəkil dedi ki, bu rayonda işə baxılmasın, başqa rayona verək. İşi vətəqnamə verdi, başqa rayona keçirilməsi barədə. Bəli, işi verdilər Şəkər rayon məhkəməsinə. Həmən məhkəməyə Qafarov Şahnaz gəlmədi. Yəni, Elşad, Cahangir, Zahur onu tutub, necə özlərinlə başa aparırlar, yolda necə mənə söyürlər, təhqirlər edirlər, hamısı məndə sübutu var. 15 gündən sonra Qafarov Şahnaz gəldi, dedi ki, məni Elşad, Cahangir, Zahur zorla tutaraq, Ural kafeydən qollarımı bağlayıb, Elşadın maşının arxasına ataraq Bakıya apardılar. İsmailda maşını bir dərənin arasına saldılar, məni orada döydülər, olmadan əzablarını verdilər. Elşad deyir, məni üstümə tapanca çıxartdı ki, sən bu şəxslər barəndə şikayət edə bilməsən, məhkəməyə də çıxmayacaqsan. Oradan da deyir, məni Bakıya apardılar, Nadir adlı şəxsin evində 13 gün saxladılar, girov. 13 gün ərzində deyim, mənə vermədiyi işgəncələr, əzablar qalmadı. Ondan sonra məni gətirdiyi başa qazanına atdılar və dedilər ki, bir də sən məhkəməyə çıxsan, bu şəxslər barəsində şikayət edirsən, özünü ölmüş bil. Bundan sonra mən Cahangirin yanına getdim. Cahangir pulumu qaytarmaq istədim. Cahangir dedi, yetər istəyirsən, nə istəyirsən, heç kimdən qorxmuram, pulu da qaytarmadı. Zarı deyən vəkillə görüşdüm. Ki, məhkəməyə niyə çıxmırsan? Zahir dedi ki, mən çıxa bilmirəm, mən deyənləri özündə deyə bilərsən. Əgər məhkəməni udursaq, apellyasiya məhkəməsinə verərsən, verərik, mən təmənnası çıxacağım apellyasiya məhkəməsinə. Bu nə deməkdir? Bundan sonra mən Dünya Anaların Səsi icmasının rəhbəri Sara Zəngəzurlu ilə tanış oldum. Bu qadın barədə mən ayrıca danışmaq istəyirəm. O, hamıdan çox mənim başıma bəlalar açıbdır. Mən məcburiyyət qarşısında qalaraq 400 vəkil tutmalı oldum. Mən Saraya vəclər, Hakimoğlu adlı vəsillə tanış oldum.
danışdıq. 5000 dedi. Olar hamı kimi vədlər verdi, söz verdi. And içdi, balam da olsa bağışlamayacağım. Hə, dedim 3000-i bu başdan. Qalan işin axırında. Razılaşdıq, müqavilə bağladıq. Gəldi, materialla tanış oldu. Həmənki vaxtı məni Oğuz rayon polis şöbəsinin məmurları Ramin Şükürov, Anar Yahyayev, Elçin İsmailov müstəntiq, mən onları sosial şəbəkədə təqdir eləmişəm deyib mülki məhkəməyə vermişlər. Həmən mülki məhkəməyə Qafarova Şahnaz gələrək öz ifadəsində bildirdi ki, evə gələnlər rəisin müavini Ramin Şükürovdur, tədqiqatçıların rəisi Anar Yahyayevdir, məhkəmədə çalışan Nazlı Abramovadır, məhkəmədə çalışan Talih Əzizovdur, Ruslandı, Aysel'di, Orhan'dı ve diğer şahsen. Bunun da bir faydası olmadı. Bundan sonra ben Bakıya Başprokurorluğunun karşısına gittim. Maşının içinde oturarak maşına benzin töküp içerisinde dedim ya Kamran Əliyev beni kabul edersin ya o duracağım maşına. Dediler Kamran Əliyev seni kabul edecek. Düş edek. Düştük gittik. Təəssüflər olsun ki Kamran Əliyev yine de beni kabul edemedi. Beni 5-6 nəfər prokuror məmurları qəbul elədi, dedilər ki, bunların ikisidir, üçüdür, generallardır. Mənə dedilər ki, bizə 10 gün möhlət ver. Oğuz rayonu materialları gətirəcək baş prokurorluğa, araşdırılacaq, sənin haqqın yerinə qoyulacaq. 10 gün oldu, 20 gün, 20 gün oldu, 1 ay. Mən baş prokurorluğa deyib gəlməkdən yoruldum. Axırda iki nəfər məni qəbul elədi. Birinin adı İlşan idi, öbürsünü bilmirəm. Biri mənə dedi ki, sən nə demək istəyirsən, bunların hamısını tutub içəri salaq. O birisi nədir, yaxşıdır. Sənin evində olan qadın Qafarova Şahnaz evə girənlərdən şikayətçi deyildi. Bizdən nə istəyirsən? Bu nə anlayışdır? Yenə faydası olmadı. Bundan sonra mənim vəkilim dedi ki, biz Oğuz rayon prokuroru, Oğuz rayon polis şöbəsinin qərarlarından, verdikləri qərarlardan məhkəməyə şikayət etməliyik. Verildik məhkəməyə. Qəbələ rayon məhkəməsində bəli, onların verdikləri qərarlar ləğv edildi, iş araşdırmaya istinadə qaytarıldı. Mən apardım şöbəyə, 13 dənə zeyli diski, səs yazılarını təhrir verdim. Bir gün mənim vəkilim mənə zəng elədi ki, Osman kişi, Bərramil Şükürov, rəisin müavini mənə zəng edib ki, səs yazıları ekspertizəyə göndərilibdir. Rəylər gələndə sizə deyəcəm, Osman kişinin də Şahnazı da götürüb gəlib izahat versinlər ki, Şahnaz sonra deməsin ki, mənə təcrüklər altında yazdırıblar. Bəli, 16 yanvar 2011-ci ildə mənim vəkilim dedi ki, Ramiz Şükürov deyir ki, rəylər gəlibdir. Qafarova Şahnazı da Osman kişinin də götürün, gəlin. Şahnaz izahatını hamının yanında versin ki, sonra deməsin təcrüklər altında. Bəli, biz getdik şöbəyə. Təəssüflər olsun ki, elə olmadı. Yenə bizi qaldırdılar Ramiz Şükürovun otağına. Mən 6 saat Ramiz Şükürovun otağında qaldım. Mənim vəkilim oradaylarla Qafarova Şahnazı harasa apardılar. 6 saatdan sonra mənim vəkilim gələrək mənə dedi ki, Osman kişi, Şahnaz hər şeyi boynuna alıbdır. Dedim nəyi? Dedi, deyir ki, evə girən Cavitdir, məni döyən Cavitdir, pul aparan Cavitdir. Gedək, Şahnazı izahat yazdıracaqlar, buraxacaqlar. Biz gəldi evə. Səhər Şahnaz mənə zəng edir ki, Əjdər, sənin vəkilin, Səyid adında tədqiqatçı və digərləri məni şöbədə vuraraq, təhsilər altında mənə deyirlər ki, pulu Cavitdə götürməyib, sən götürmüşsən. Zorla mənim boynuma qoydular. Bundan sonra mən Əjdərə nə qədər zəhləri edirəm, Əjdər mənə telefonu açmır, bir dənə axırıncı dəfə mənə mesaj göndərib ki, mən səni işini, haqqını məhkəmədə yerinə qoyuram. Mənim şöbə ilə prokurorun nə əlaqəm var? Yaxşı Əjdər, sənin şöbə ilə bir əlaqən yox idisa, sən şöbəyə gələrək Şahnazdan niyə izahat alırdın? Niyə? Səbəbi nə idi? Nə saxlan? Özün deyirsən, özün də bunu başlamı inkar edirsən. Bundan sonra mən şöbəyə getdim ki, işimlə maraqlanmağa, yəni rəislə görüşməyə ki, mənim şöbəyə baxılmır. Dedilər, rəis məzuniyyətdədir. Dedim, tədqiqatçı mənim işimə baxan. Dedilər, o da məzuniyyətdədir. Dedim, təşkilatçıların rəisi. Dedilər, burada yoxdur. Yenə də mən Ramiz Şükürov qəbul elədi. 2 saatdan artıq Ramiz Şükürovla söhbət elədik. Ramiz Şükürov mənə dedi ki, görmürsən korsan, görmürsən ki, pulu Şahnaz aparıbdır. Düş aşağı bir dənə dərzə yaz ki, Şahnaz hər şeyi yalan deyir. Hamının üstündə şərböhtən atıb, pulu özü aparıbdır. O nə deməkdir? Qafarova Şahnaz niyə, niyə məhkəmədə sən Ramiz Şükürovun adını hallandırır, Orxanın adını hallandırır, Anarın adını hallandırır, Nazlının, Taliyin, Ruslanın, Aysənin adını hallandırır. Niyə demir ki, evə gələnlər Əlidir, Vəlidir, Pirvəlidir? Niyə?
Çünkü siz bilirsiniz ki Şahnaz düz deyir hamısını. Hamısını düz deyir. Əgər Şahnazın bir günahı olsaydı, siz Şahnazı bir dəqiqə təmiz havada nəfəs almağa qoymazdınız. İndi yenə ölkənin başçısına müraciət edirəm. İlham Əliyevə. Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edirəm. Baş prokuror Kamran Əliyevə müraciət edirəm. Mənim şikayətimi təmin edilməkdə mənə köməkli edin.